Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Naspəri Dostəliyevadan ağır ittiham televiziya kanallarının birində işləyən bir şəxs, kimliyini deməyəcəm, dünyasını dəyişən bacım Zeynəbə söyləyirdi ki, sənin yolunu kəsən, efirə buraxmayan öz bacın Naspəridir. Belə insanlar çoxdur. O şəxslə üz-üzə gəlmişəm. Elə onun yanında zəng vurdum, amma o, qaçdı sözündən. Bacım Zeynəb əsəbləşdi. Dedim ki, məni bacım Zeynəbə qarşı doldurursan. Ayıb olsun o şəxsə. İndi düzdür çıxıb kanaldan işləmir. Sözlərimsə özünə çatacaq. Onun adını niyə çəkmirdim? Çünki bacım dərhal onların sözlərinə inanırdı, pafoslu danışardı, əsəbi idi, bir sözlə özgəyə inanırdı. Misal üçün o şəxs yox, lap 100 min adam o sözləri mənə desəydi, bir kəlimə deyərdim ki, o mənim bacımdır. Sizə inanmıram. Bacım Zeynəb tez-tez söyləyərdi ki, əti dırnaqdan ayırmaq olmaz. Və Azərbaycan Respublikasının xalq artisti, əməkdar incəsənət xadimi, Azərbaycan Dövlət Akademik Rus Dram Teatrının rejissoru İrana Tofiq qızı Tağızadə bugün səhər vəfat edib.